Who is Iki Virgin Jubilee Gate Eric? Americana was the Galiyin, Iki Yus Nirhinji. American Azerbaijanin was the Galiyinin, Yerimi Vishinji Jubilee. Iki Ilkini Vanishten Jehetna, Akamarazin Inkashafe, Birge Hansin Yachajale, Elde, Elde. Cari yılın Mart ayında ABŞ Prezidenti Cenab Barack Obama'nın davetiyle Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Vaşinqtona səfəri və keçirdiyi yüksək səviyyəli rəsmi görüşlər ikitərəfli münasibətlərin yeni inkişaf mərhələsinə qədəm qoymasına imkan yaratdı. Birləşmiş Ştatlar Azərbaycanın yanında olub və bu 25 il ərzində Azərbaycana 1,3 milyard yardım göstərmişdir. Bundan əlavə 115 milyard dollar məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşdırılmasına vəsait ayrılmışdır və bütün bu müddət ərzində Birləşmiş Ştatlar Azərbaycanın bir sıra sahələrini, kənd təsərrüfatı, sənaye və bir sıra adını çəkmədiyimiz digər sahələrin inkişafına öz köməyini göstərmişdir. Azərbaycan siyasi məhbus olması Amerikanı narahat edirmi? Və hansı tədbirlər görür ki, bu problem bir dəfəlik həll olunsun? Look, since I came to this country in February last year, we have been working with Mən keçən ilin fevral ayında ölkəyə gəldikdən bəri Azərbaycanda insan haqları qanunun aliliyi, demokratiyanın gücləndirilməsi istiqamətində biz birgə işləmişik və qeyd eləmək istəyirəm ki, bizim Azərbaycanla ikitərəfli əlaqələrimiz üç əsas sahəni əhatə edir ki, bunlardan təhlükəsizlik, enerji, iqtisadiyyat, yəni energetika və bir də demokratiya insan haqları sahəsidir. Və şahid olmuşsunuz ki, son aylarda Azərbaycanda bu istiqamətdə əldə olunan irəliləyişləri rəsmi Vaşinqton bəyənmişdir, təqdir etmişdir. Və biz ümidvarıq ki, Azərbaycan bu istiqamətdə irəliləməkdə davam edəcək.